Salam, akşamınız hayır. Mən Rahim İsmailov. Biz bugün Adobe Photoshop proqramının 4-cü dərsini başlayırıq. Mən vaxt itirmədən dərsimizə. Hamınızdan Photoshop'u açmağınızı xahiş edirəm. Bugün işləyəcəyimiz işlər praktiki iş olacaq. Mən adətən tətbiq edəcəm. Siz də öyrənəcəksiniz. Ve indiye kadar geçtiğimiz derslerin demek olar ki tekrar olacak. Ona göre herkesten dikkatli olmağı karşı edirəm ve bütün qeydleri aparmağınızı karşı edirəm. Sonradan çok primitif suallarla gelirsiniz ki bunu necə edirik, bunu necə edirik. Qeyd eləməyinizi mən onu da görürüm. Ona göre deyirəm ki, hamınızı mütləq qeyd edin. Bu sizin için işinizi sürətləndirmək üçün lazım olacak. Okey. Neden başlayırıq? Mən burada sizin için bir şekilde hazırlamışam, bir şekilde tapmışam. Böyle bir süt şekli. Mən burada bu şekilde sizin için temizleme işlemi eləyəcəm. Bir de onu deyim ki, işlerimize bakmışam. Portfolyolarımızda ve qiymetlendirmeni çalışacağım ki, bugün akşam size göndereyim. Ve fikirlerimi de bildireceğim. Okey. Biz böyle bir şekil getiririk. Bunun kesmeyi, düzeltmeyi için. Bunu bir değişik, bu çeleğli bir süt edeceğiz bunu. Ve hatta içine de bir çelek yerleştireceğiz. Sizinle birlikte. Ona göre dikkatle bakmamızı karşı edeceğim. Ve kaydedemeyiz. Birinci bu kafalı buradan açırız. Daha sonra crop işlemi edilir. Bu alttaki hisse bize lazım değil. Bunu keseriz ve enter veya buradaki düğmeye vururuz. Okey. Biz geçen derslerimizden öğrenmişiz ki fonda böyle bir yazılar varsa onu bir neçe üsulla silebiliriz. Bunlar spot healing brush tool'u. Üzüm uşaqlar. Bunu yoklayaq görünce. Okeydir bence. Yani sıkıntı yoktur. Tamamdır. Hatta biraz da bunu. Bunları bilinmesin buradan ise var etse. Bence okeydir. Şimdi necə sileceğiz? Birinci bunun bu alt tarafını. Burasını da biraz crop eləməyimiz lazımdı. Üst taraftan da çok büyüdü. Okey. Bunu necə sileceğiz? Biz öğrenmişik ki burada Quick Selection Tool, Magic Selection Wand seçimleri var ve onlarla sileceğiz. Böyle ihtimalle siz de öyle fikirləşirsiniz. Ama başka seçim aleti var. O, daha tez ve daha dəqiq seçimler eləmək için istifadə olunur. Select'e daxil olursunuz. Bunu qeyd edin. Select'e daxil olursunuz. Color Range bölməsi var. Biz bura daxil oluruq. Bu bölmə nədir? Gördüyünüz kimi burada bir eyedropper işarəsi var. Onunla biz seçimlər edə bilərik. Diqqət edirsiniz. Bura vurduqda, bura. Eyedropper bura vurduqda. Buradakı rəngdən şəkilin haralarında varsa o bizə göstərir. Ve OK bastığımız zaman həmin yerleri bizim için seçecek. Dikkat edin. Dikkat edin. Aha, gördüğünüz gibi beyaz ne görmüştüyse həmin yerleri seçti. Ctrl D'ni vururuz. Tezden daxil oluruz Select'e. Bize lazımdır ki fonu çıxardaq, bize tek südün şekli kalsın ve o südü biraz değiştireceğiz biz. Yeniden daxil olunca neyi seçecek daha tez seçim etmiş olabiliriz? Burada fonu da seçebiliriz. Fonu necə seçebiliriz ki tam seçilsin? Bundan önceki derslerimizde yazımızda öğrenmiştik ki shift vurduğumuz zaman seçimin üstüne seçim əlavə edebiliriz. Yani multi seçim eləyə bilərik. Dikkat edin, burada da həmin şey yarayır. Shift'e bastığınız zaman burada bir üstə gəliş işarəsi yanır. Ve harda vurursunuzsa Shift'i. Orada sizin için seçim kanalı, seçimle həmin yerleri seçime salır. Dikkat edirsiniz. Harda istəyirsiniz vurursunuz vurun. Həmin yerleri seçime əlavə edir. Dikkat edirsiniz, buraları bu seçir hazırda. Gördüyünüz kimi.
Burada bir de Fuseness seçimi var. Bunun çok oynamamızı istemiyorum. Çünkü bu hardasa 40-35-45 arasında olsa kifayet edir. Bu seçimin dərinliyidir. Mesela burada belə gelse artık buranda seçimə salır. Burada gelse çok keskin seçimler edir. Hardasa bu 40-50 35-50 arası da olsa kifayet edir. Buna göre nəzərdə dostum. Gördüğünüz kimi çok ideal bir seçim elədi. Dikkat edirsinizsə. Bize lazım olan bütün detalları saxladı. Digərlərini seçdi. Ve biz bircə delete düyməsinə vuraraq südü təmizləmiş olacağıq. Hamınızın yazdığından eminim. Ümid edirəm ki, hamınız yazmışsınız. Ve bir belə bir fon yaradır. Batıram bunun altına. Bunun da rəngini mən avtomatik çevirmək istəyirəm. Belə bir çəhrayı rəngə. Çünki biz dedik ki, çiyələkli bir süd düzəldəcəyik. Okey. Çox gözəl fonu sildik. Fon əlavə elədik. Kim gəldi dərsə? Təxminə xanım. İndi bu südün rəngini dəyişməyimiz lazımdır. Çiyələkli süd bildiyiniz kimi o da biraz roz veya yaxın rəngdə olur və biz daxil oluq Hue Saturation bölməsinə. Burada rəngləri tərpədirik. Aha, burada cüzi rənglər dəyişir. Dikkat edirsə. Okey. Ne edirik? Bir tane bu fonunu kopyalayırıq. Getirir yuxarı. Bugün size bir tane de işlem öğreteceğim. Mask işlemi. Biz bunu Illustrator'da öğrenmiştik. Yadınızdadır. Bu eyniyle Photoshop'ta da var. Sadece Photoshop'ta biraz məntiqi fərqlidir. Dikkat edin. Mən bir tane fon çekmişim. Görürsünüz bu fon. Şahay bir fon. Okey. Ve altında bu var. Kesilmiş formada. Düzdür. Bu ikisi üst üste olmalıdır. Ne mask olunursa o yuxarıda olmalıdır. Neye mask edirsinizsə o aşağıda olmalıdır. Dikkat edin. Layerlar bu şekilde düzülməlidir. Baxın. Üstteki layeri mən salacağım. Altdaki layerin içine. Onun için bu hissede, layer hissede yazının üzerinde sağ vururam. Yox, özür istedim. Bu yazılan ikisini, bu layerların ikisini de seçirəm. Məsələn, bunu içine salmaq istəyirəmsə, üstə qoyuram dediğim kimi, bayaq dediğim kimi ve alttakini de seçirəm hər ikisini. Sağ vurduğumuz zaman Grid Clipping Mask. Özür istəyirəm, mən çox sadece Grid Clipping Mask, ancaq bunu seçirəm, salıram içerisine. Və bu hazırda bu fon. Bunun içerisindedir. İndi görünməməyinin səbəbi alt fonun da eyni rəngdə olmasıdır. Onu belə desəm görəcəksiniz. Okey. Çox gözəl saldıq içəri. Ne eləyə biləcəyik biz? Yəqin ki, maskı hamı qeyd elədi. Yəni bundan şübhə. Okey. Mənim bundan şübhəm yoxdur. Maskı hamı qeyd elədi. Çünki Photoshop'da başqa məntiqlə çalışır mask. Və saldıq. Bir də yadınızdadırsa, biz Illustrator dərsində keçmişdik. Transparency panelindən Multiply, Normal, Soft Light, Highlight'a çevirə bilirdik layer'ləri, obyektləri. Burada o işləmi necə eləyəcəyik? Burada da layer bölümünə gəlirsiniz, elə həmin yerdə. Layer'ın düz bu hissəsində hamıda normal olaraq qeyd olunub böyük ehtimal. Bura bastığınız zaman buradakı seçimləri görəcəksiniz. Hamımızda bu seçimlər var və biz məsələn Multiply edirik. Veya Hot Color Dark. İndi hansı rəng daha uyğundursa bizim planladığımız dizayna biz indi yoxlayırıq bir-bir. Hansı rəng bizə daha uyğundursa biz o rəngi istifadə edəcəyik. Sanki pinlight bənzəyir. Hətta biraz rənglərində dəyişiklik də edə bilərik. Pink edə bilərik. Daha tünd edə bilərik. Bunu sonradan faizini azaldıb artıra da bilərsiniz. Dikkat edirsiniz. Bizim mask
işlemimiz üçündür. Bu rengini kırmızı da edebilirsiniz, rolu da edebilirsiniz. Yani size kalıp. Artık öz fantaziyanızı yaratacağınız esere kalıp ki siz onu necə istifadə edəcəksiniz. Hatta bunu mesela birini de kopyalayabilirsiniz. Onu da kırık kırık maske edebilirsiniz. Mesela bunu multiple edebilirsiniz. Daha sonra çok azaldıraq bir renk tuzdurabilirsiniz. Bu şekilde tətbiq edəcəksiniz bu paneli. Illustrator'da biz bu panelinle tanış olmuşuq. Bu bunun bir yolu. İkinci yolu. Sözü seçirik. Image. Color balansa daxil. Adjustment color balance. Daxil oluruq. Ve hazırki şəkilə biz rənglər qatmalıyıq. Dikkat edin. Hazırda hamısı sıfırda gördüyünüz kimi. Heç bir rəng dəyəri yoxdur. Ve bunları hərəkət etdirerek biz bu məhsula rəng qata bilirik. Gördüyünüz kimi. Hansı rəngi hoşunuza gəlmirsə, azaldırsınız, çoxaldırsınız. Bu qədər mi? Xeyir. Yenidən OK vurduqdan sonra tezden daxil ola bilərsiniz. Daha da dünləşdirə bilərsiniz rəngləri bizi. Və yaxud bir dəfə etdiyidən sonra Hue Saturation daxil ola bilərsiniz və yaxud Vibrance daxil ola bilərsiniz. Biz rəng seçimlərindən çox işləmişik keçən dərsimizdə. Ondan qabaqki dərsimizdə. Ondan ümid edirəm ki, bizim yazımızda bu. Okey, məsələn, bu şəkildə rəngləndirdik. Biraz da rəngləndirək. Okey. Hətta keçək. Hue Saturation-a da belə baxaq. Buradan da gördüyünüz kimi rəngləri bu cür dəyişmək olur. Hətta gəlin belə eləyək. Bunu hazırlayaq biz. 3 çeşit hazırlayaq sizlə. Bir çeşit. Proje vurub kopyaladım. 2 çeşit. İkinci çeşidin rəngini mən istəyirəm. İkinci çeşit südü nədə edək? Yəni, nədə olsun? Siz deyin mənə, mən də onu edeyim. Deyim mənim, bananlı olsun, sarı. Şokolad. Okay. Şokolad çox sevdiyinizdən deyil, dəşqaldı nəcür eləmək olur, ona görə sağlayırsınız. Mən belə başa düşdüm. Tamam, bunu da şokolad eləyəcəm. Bana onu asandı da Bilal Bey. Ona göre keçer şokolad diye. Okay. Bunu yarattık. Ne inirik? Biletka şokoladda olmur da yaşam. Tamam. Evet. Biletka şokoladda yani. Okay. Demek bu şokolad denemek için ne inirik? Bir çerçeve çekirik. Madi bir çerçeve. Ve bunu şokoladın rengine benzer bir rengi getirdik. Mesela böyle. Tutak ki bu şokolad rengini. Tutak ki. Ve bunu alttakine maske edelim. Gördüğünüz kimi. Maske edildikten sonra keçirip veya dediğim bu işlemlere. Ve yoxlayırıb. Görüyoruz hansında daha düzgün, hansında daha bənzəyən formada dayanacaq. Ben altdakı rəngini tam bozlaşdırım ki bunun rəngləri ilə onun rəngləri qarışmasın. Okay. So, light, hard light. Okay. Bunların hamısını eğer bir netice almak istəyirsə, bunların hamısını yoxlamalısınız. Yaxşı netice almak istəyirsə. Mənə görə ən yaxın bu alındı. Ama bu cür mü qalacaq? Xeyir. Çünki burada stəkan da karışım bir rəng olub. Biz burada biraz üstündə işləyəcəyik. Rəngini buradan seçib dəyişə bilərsiniz. Yəni, vivid karamel olmasın, belə şokolad olsun. Yəni, o sizə bağlı bir şeydir. Okey. Gəlin, təbii şokolad edək. Tamam. Bunu elədik, amma bu cür yekunlaşır mı? Xeyr, çünki stəkanın burada rəngləri var. O real rəngləri az olsa hiss olunmalıdır. Onu necə edəcəyik, dostlar? Mən elədik, bunun gözünü bağlayıram.
Bu ikisini de seçiyorum. Getiririm merkeze. Bu esas sütten bir tane kopyalıyorum. Getiririm yukarı. Tezden maske edeceğim. Çıktı maske. Okey. Bir yerinde de okey. Bu sütü ne inirim? Bu bana her tarafı lazım değil. Götürüyorum pozana seçiyorum en birinci branşları. Biraz ölçüsünü götürüyorum. Keskinliğinde, opasitesinde çıkarıyorum. Çünkü südün buralarına işim yoktu. Üzdüm. Buralara olduğu kimi dalacağım. Bunun opasitini, şeffaflığını biraz azaldıram. Biraz yok bir xeyli. Shift düyməsinə bastığımız zaman bir tərəfdə vurduğunuz, ikinci tərəfə vurduqda həmin yer üzrə düz xətt olaraq kəsir onu. Yəni pozur. Dediyim, shift-i basıb saxlayıb bir aşağı, bir yuxarıda vururam. Dikkat edirsiniz. Okay. Daha net silmək üçün biraz daha kiçildirəm. Hissələri belə götürüyorum. Okay. Okay. İkisinin ölçüsünü biraz büyüdürüm biraz daha şeffaflığımı azaldı buradaki tam ağırlığı biraz tamlaştırıram ve okay. Artık bizim böyle diye bardağımız tabii okşadı. Biz bunu bu ölçüsünü böyle çünkü bizim işimiz çok aldı. Onu da biraz böyle. Sana birini kare içine vereceğim. Çikolata rengi. İkincisini lazım. Gördüğünüz gibi istekan sanki formasıydı. Ben size başka şeyler de göstereceğim. Onun geldi. Geldi. Okay. Bunu koyduk. Diğer ise burada da üzerindedir. Okay. Bir de burada ben ne hoşuma gelmiyor. Onu ben sizden tez düzeldim. Burada sütün üzerinde normalde parıltılar olmalıdır. Biraz ışık düşen tarafından, ışık aradan gelirse ben de tarafınızı seçersiniz. Tamam. Burada biraz yukarı taraflarında ışığı düşen taraflar olmalıdır mütləq. Bu üst taraflarında. Çünkü bir taraf gölgəsi, bir taraf da mütləq ışığı olmalıdır. Burada var sadece azdır. Mən biraz onları artırmaq istəyirəm. Dikkat edin. Bax, ne inəcəyim diye dostlar. Bu esas modelden bir tane kopyalayırıq. Getirin en yukarıya. Bunları tekrar hamısını maske edelim. Bir neçeden şeyi de maske edebilirsiniz. Onu yani ki demeyeyim. Gözümü duymuram. Burada artık yeniden böyle bir seçimlere gelirsiniz. Şöyle de şey oldu. Aha, biraz daha təbiyliği birini de kopyalayırıq hattı üzerine. Bunu da maskeleri içerisine. Bunu inleyeceğim. Light bize lazım olduğu için. Light'ların arasında bir noktada bir light tapmak. Benim geldi. En yakışıklı mı nereye gelir? Light'ın görmesinde de normal olduğu aslında. Bunun en iyisi dostlar. Screen edirik bunu. Screen, özür dilerim, linear burn edeceği. Linear burn bu tüntüyü verir. Bize lazımdı açılım düzdü. Onun için biz bunu götürürük. Exposure bölümünü öğrenmişti ya da zaten. Exposure'a daxil oluruq.
Mən sizə yəqin gələcək dərslər öyrədirəm. Sadəcə olaraq məcburən keçdim bura. Şokoladın rəngini qamma dəyərini maksimuma salıram. Rəngini boz edirəm. Və biraz daha. Okay. Screen hazırdan normal getireyim. Tamam. Onu normal hale geçireyim. Okay. Screen'i geçireyim. Screen mode'u keçəndə diqqət edirsiniz sanki biraz altdakıların üzərinə biraz yaxınlaşdı, oturdu. İndi sonra pozdan istifadə. Deməli, okey. Bir pozdan istifadə edərik, bildiyimiz pozdan. Birinci biraz çox ölçü götürərək fonu təmizləyirik. Alt tərəflərində işimiz yoxdur. Biraz stəkanın üst tərəfində qalmağı yaxşı olar. Tamam. Daha sonra kiçildirik. Və harada işığa ihtiyac yoxdursa biraz da faizini kiçildirik. Okay. Harada işığa ihtiyac yoxdursa orada işıqları dəyər edirik. Məsələn, alt tərəfdə işıq olmağı düzgün deyil. Çox kəskin yerlərdə işıqlar da var. Onları da hamısını biraz azaltmaqda fayda var. Çünki nə qədər realistik olsa bir o qədər keyfiyyətli çıxacaq. Tamamdır. Hətta daha da kiçildi. Bunları bir tərəfini, alt tərəfini görgüyə saxlayıb, üst tərəfini işığa saxlaya bilərsiniz. Sizin nə qədər detallı işləməyinizdən asılıdır. Sonradan da bunu opacity'dan daha kəskin, daha tünd edə bilərsiniz, dəyişə bilərsiniz. Okey, bizim hər iki südümüz hazırdır. Mən fonu rəngində biraz dəyişəcəm, tündləşdirəcəm. Belə bir şey. Mən o zaman bunun üçün çiyələr qoyacağımsa, bunun üçün də erişən demişkən, plitka şokolad qoymalıyam. Plitka şokolada da qoyaraq, problem deyil. Burada sadəcə artıq bir yer var, görürsünüz. Kəsim işləmində tam seçim olunmayıb deyə. Bu cür xətalar verə bilir. Buranla bu şəkildə. Oryalarından çıxdı. Bəqdən Allah satılma seçib. Seyredik və salam, ondan qurtulduq. Okey. Mən burada bir çeyrək şəkli hazırlamışam. Var məndə və mən onu atacağım bura. Okey. Bayaq bir variant öyrəndik ki, biz seçim işləmini necə edə bilərik? Onu siz düzəldən də bitirməzsiniz, Fatih Bey. Burada sadəcə mən sizə məntiqini izah etməyə çalışıram hər bir şeyin. Okey, bunu fonla öcəsiləyik. Pozan aləti, yəqin ki, bununla tanış olmuşsunuz özünüz, Eraser Tool. Və bunun içərisində bir çox seçimlər, ki, daha doğrusu, bunun özündən alıq iki seçimi də var. Background Eraser Tool və Magic Eraser Tool. Magic Eraser Tool nə işə baxır? Diqqət edin. Bu shape olduğu halda, rasterize etdiyiniz halda üstündə istənilən əməliyyat edə bilərsiniz. Keçdiyiniz bu Magic Eraser Tool-a keçdiyiniz an fon hissədə bir dəfə klik etdiyiniz zaman bütün
Həmin fon rənginə bənzər rəngləri ekrana silir. Diqqət edin. Gördüyünüz kimi. Həqiqətən magic. Bu sehirlidir. Sanki bir toxunuşla hamısını silə bildi. Okay. Bizim artıq çeyrəyimiz hazırdır. Biz bunu qoymaq istəyirik. Doğrusu, mən bunu qoymaq istəyirəm sözün içinə. Amma bu biraz bu şəkildədir. Ctrl T-ni bilirdik ki, biz transform etmək üçün istifadə edirik. Bunu biz öyrənmişik dərslərimizdə. Rotate, Scale, Distort, Warp. Bunları səhv eləməsə biz keçmişik. Keçmişik mi? Mən biraz yadımda qalmayıb, nə zəhmət olmasa mənə deyin. Xeyr. Xeyr, okey. Okey, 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 inandım. Tamam. Demək. Okey. Biz bu hissəni keçmişik və biz... Adjustment, düz, okey, tamam, tamam. Biz bugün editləmə ilə bağlı işlər görəcəyik. Editləmə ilə bağlı nə kimi işlər görəcəyik, deyim sizə. Ctrl T-ni bilirsiniz, yəqin ki, bu transform edir. Böyüdüb kiçiltmək üçün biz keçən dəfə bunu öyrənmişik. Bu dəqiq bilirəm ki, bilirik. Ctrl T. Ctrl T bunu hərəkət etdirmək üçün deyil, istənilən kimi. Bir də var burada edit paneli. Edit panelində nələr var? İlk öncə step undo, step forward, step backward. Bunları bilirik. Geriyə qayıtmaq, irəli getmək kimi düymələrdir. Search. Bunlar sizə gələcəkdə öyrənəcəm. Bu hissəni. Fill stroke da hələlik lazım deyil. Mən sizə transform tərəfini izah eləmək istəyirəm. Free transform və yaxud dediyimiz kimi Ctrl T və yaxud Command T ilə açılan transform pəncərəsidir. Bir də var burada transform. Bu nə işə yarayır? Burada gördüyünüz kimi Illustrator'da olduğu kimi Scale, Rotate, Screw, Distort, Perspective, Warp. Biraz başqa şeylər var burada. Flip Horizontal, Flip Vertical. Scale ilə başlayaq. Scale bildiyimiz kimi böyüdüb kiçirtmə işi görür. Bunu kiçirdib böyüdəndə yuxarıda görürsünüz, burada rəqəmlər var, dəyişir. Diqqət edin. Okey, neçə faiz böyüdəcəyini göstərir. Shift-i basıb saxladığınız zaman proporsional düzgün böyüdüb kiçildə bilərsiniz. Shift-i bıraxıb böyütsəz, bu cür deformasiya uğranacaq. Shift-i basaraq müxtələ gəlməyimiz lazımdır. Şəkilləri deformasiya etmək olmaz. Və yaxud buradan, məsələn, bu enini, bu hündürlüyünü dəyişir də şəkilin, yəni faizli fətəfat. Məsələn, buranın 100%-dir normalda. Mən 120% edirəm və buranı da 120% edirəm. Bu düzəldir. Bu bağlı olsa, bunu artıq bir tərəfində qeyd edərək, məsələn, 150 qeyd edərsəz, hər iki tərəfində tətbiq olunacaq. Bu scale buradakı bu işə yarayır. Okey. Daha sonra rotate, bildiyimiz rotate-dir. İstədiyiniz yerə döndürə bilərsiniz və yaxud buradan dəyər yazə bilərsiniz. Tutaq ki, 15 dərəcə və 15 dərəcə dönəcək. Tamam mıdır? Tamamdır. Daha sonra transform. Bunu nə zaman istifadə edəcəksiniz? Baxın, bu gördüyünüz kimi şəkli müəyyən xəttlər üzrə deformasiya aparır. Bu bəzən perspektiv olan verməyə lazım olur. Onu da mən sizə izah edəcəm. Okey. Bunu hələli saxlayıram. Distort. Distort da eyni funksiyanı yerinə yetirir və bu biraz daha sərbəst. Ara istəyirsən, apara bilərsən kimi. Daha sonra perspektiv var. Bu da sırf iki tərəfi də birdən perspektivə salam. Məsələn, bir düz televizor tapsaz, ona bu tip perspektiv versəz, real perspektiv kimi görsənəcəkdir. Okey. Bu da belə. Bunlar üzrəndə sürətli keçirəm ki, mənim əsas danışmaq istədiyim başqa tərəfdə. Warp, biz Illustrator'dan bunu bilirik. İstədiyiniz yeri warp edə bilirsiniz. Amma bu Illustrator'dan fərqlidir. Burada siz Illustrator nastroklarını görə bilərsiniz.
Ancaq buradaysa bu başqa cür də işə yarayır. Bu niyə bu cür burada bu tip şeylər var onu da deyim sizə. Məsələn biz keçirik warp-a. Warp-a keçirik. Okay. Məsələn çəyirəyin harasısa biraz daha əyridirsə onu belə deyib iki tərəfdə simmetrikləşdirə bilərsiniz. Yarpağını uzada bilərsiniz. Qıraqlarını uzada bilərsiniz. Böyük edə bilərsiniz. Bu da biraz deformasiya işlemi eləyə bilərsiniz. Amma çox da yoxdur. Yəni çox kiçik deformasiya var eləmək. Biz daha məqsəd uyğundur. Okey. Bu da bu qədər. Transform paneli. Rotate bildiyimiz 180 dərəcə. Bu 90 dərəcə. Bu da 90 dərəcə döndərir. X tərəflərə. Flip horizontal, flip vertikal. Bu Illustrator'da öğrendiğimiz reflect şeydi. Flip horizontal ettiği de böyle ikisine çevirir. Flip vertikal dediği de bu cür çevirir. Bunu ben bilen hepimiz biliriz. Okey. Bunları üstünden tez sürati geçtik. Ama bunların hamısını bir yerde toplayan bir tane burada açar var. Ctrl T vurursunuz. Ctrl T vurduğunuz zaman siz bayağı gördüğünüz bütün işlemleri bu içinde edebilirsiniz. Yani orada dahil olmadan. Tesevvür edeyim. Küncünden tutup döndürebilirsiniz. Faizine göre. Tezden istemişse sıfır edersiniz. En uzununu böyle edebilirsiniz. Tamam. Burada hatta bu cürden bunu eleyebilirsiniz. Mesela eleyeyim. Gördüğünüz gibi bu cür perspektifler, izometrik stiller verebilirsiniz. Bir yazar çünkü. Sıfır eleyeyim. Okay. Daha sonra burada büyütme, küçültme işlemi ayrı meseledir. Sayfada yerini değişebilirsiniz. Mesela bu belediyede sayfanın paralelinden meridyanlarda belediye onu harda istersiniz hareket ettirebilirsiniz. Daha sonra burada bu var. Warp moda geçir veya oradan girdiğimiz warp moda geçir. Burada siz istediğinizi edebilirsiniz. Başını açabilirsiniz istediğiniz oyunu. Okay. Z. Hatta Ctrl T warp verip buradan bunu arka formasına salabilirsiniz. Oradan buradan idare edebilirsiniz. Vesaire ve ilahır. Bu böyle. Ve ettiğimizi bozmak için cancel transformu tasdiklemek için bunu veya da enter vurabilirsiniz. Okey midir? Bence burada öyle çetin bir şey yoktu. Bir de dikkat edin. Bayağı bazı işlemler var idi. Distort falan hansı ki bu güncülerinden tərp etmeye vurdu. Ctrl bastığımız zaman komandı veya bastığımız zaman gördüğünüz gibi mouse'un forması değişir. Ve arasını istesiniz tutup idare edebilirsiniz. Bu niye işe yarayır? Mesela tutup burasını idare edebilirsiniz. Onu da bu cür yapar. Okey mi? Mesela ben de bunu bu cür yaparak biraz eğeceğim ki ben bu daha simetrik olsun. Hatta bir ox da çıkardım. Bakın bu ne kadar düzgündü. Aha, bence zannedince düzgündü. Tamam. Transform paneli belə. Bunu Ctrl T edirəm. Bir de bunu mirror element, reflect etmək istəyirəm. Reflect etmək için ne edəcəyik dostlar? Bildiğiniz gibi yukarıdan flip horizontal etməliydi ama daha kısa yolunu izah edeceğim size. W yukarıda yazılan hissənin karşısına mənfi yazarsanız onu dərhal mirror edəcəkdir. Dikkat edin, bunu qeyd edin. İşinizi sürətləndirəcək. W yazan yerin karşısında mənfi qeyd edərsəniz bu sizin için bu transform edəcəkdir. Altdan yukarı transform için ise haşın qabağında mənfi yazmağımız lazımdır. Dikkat edin. Okay. Bunu mütləq yadınızda saxlayın və hətta tətbiq edin. Okay, biz bu şeyləri hazırladıq. Vaxt qurtardı. Mən təzə kodu göndərirəm. Siz zəhmət olmasa ora daxil olun. Dərsimizə davam edək. Tamam. Biz dərsimizə
kaldığımız yerden devam edelim. Biz transform tool'unu keçdik ve biz geçen ders select tool öğrenmişik. Kesim işlemlerini yapabiliriz. Yalnızlarsa bu hisseleri hamısını keçdik. Ve bugün biz bunlardan istifadə edəcəyik. Bu çeləyi ilk öncə bura bu südün içərisinə qatmaq istəyirəm. Bu bir tərəfini istəyirəm, südün içərisindən çıxmış formada olsun. Bunun altdakını da görmək üçün buna bir şəffaflıq qatıram ki, altdakını mən görə bileyim. Okay. Yaxınlaşdırdıq. Transform by Control T vurdum. Biraz bunu böyle dərəcəsini döndərdim. Belə deyək. Mən istəyirəm ki, bu südün bu hissəsi üst tərəfdə qalsın. Çiyələk bunun içərisində olsun. Onun üçün nə edirik? Biz çiyələyi kəsməliyik. Necə kəsəcəyik? Onu da göstərəcəm. Deməli, ilk öncə bu südü biz işarə eləməliyik. Bu südün bu kanalını. Onu da bir çox yollarla işarə eləyə bilərik. Pen tool'u mən hələ burada izah eləmirəm sizə. Onun üçün pen tool'unu əslində kəsəcəyik bunu. Amma hələlik pen tool'a gəlmədiyimiz üçün mən sizə ən primitiv Python'a lasso tool'unu biraz köbut da olsa bununla göstərəcəm. Belə bir yer seçim edirəm. Yəni südü seçirəm. Hansı tərəfi ki süd üst tərəfdə qalacaq onu seçirəm. Diqqət edin. Bu da ola bilərəm. Böyle səbəkin. Və belə bir geniş bir yerdə bunu tıxlaması ilə götürürəm. Seçilmə etdim. Seçilmə etdim və mən yandırıram çeləyi və 100% edirəm. Bu seçilmə etdiyim yerlə çeləyin üstündə bir dəfə location. Bir dəfə delete vururam. Move tool'a keçmək lazımdır. Bir dəfə delete vurduğumuz zaman artıq çeyrəyin həmin hissəsi südün içərisinə girmiş olur. Amma burada biraz təbiiliyi qatmaq lazımdır. Təbiiliyi necə qatacaq buna? Bildiyiniz kimi bir şey əgər bir-birinə çox yaxınsa biraz ona kölgəsi düşə bilir, biraz işığı düşə bilir. Onu vermək lazımdır. Biz bu çiyələk layer'ın üstündə o dəfə vururuq. Aşağıda burada bir neçə seçimlər var, görürsünüz. Burada bir new layer yaradırıq. Bu yeni boş bir layer yaratmaqdır. Yəni, mən burada nə çəkirəmsə çəkeyim. Məsələn, bu brush'la çəkeyim, düzdür. Tutaq ki, belə bir rəngdə. Nə çəkirəmsə çəkeyim. Bu layer'ın üstündə çəkirəm. Və bunu bağladığım zaman o tamamilə yox olur. Keçən dərsdə dediyim kimi, hər şeyi çalışın ayrı bir layer-də işləyəsiniz ki, istədiyiniz zaman onu rahat şəkildə silə bilərsiniz. Tamam, mən dedim ki, burada bastım və bir new layer yaratdım və brush-lara keçirəm. Brush hissədə nələr var, onu birinci izah edeyim. Daxil olursunuz birinci burada brush-a, brush tool, pencil tool, mixer brush tool və s. Brush tool-da belə bir menu var. Görürsünüz, burada bir çox seçimlər var və bunlar hamısını özünüzü bir-bir yoxlamağınızı tərcih edirəm. Mən sizə nə qədər də izah eləsəm, gələk yenə də özünüz yoxlayasınız. Hərəsi bir cür çəkməklə məşğuldur. Bundan çox yaxşı şəkillər çəkib çıxarda bilərsiniz ortaya. Deyilmi? Amma dediyim kimi, çalışın, hər şeyi new layer-də çəkəsiniz. Məsələn, adam şəkli çəkirsiniz, adamın ümumi baş formasını bir layer-də çəkin, ağzını bir layer-də çəkin. Qaşlarını bir layer-də, gözlərini ayrı-ayrı layer-lərdə çəkin. Hətta bir gözünü ayrı, bir gözünü ayrı, qulaqlarını, saçını ümumiyyət ayrı layer-də. Bunu sizə nə avantaj verəcək? Məsələn, siz tutaq ki, adamın qaşını dəyişmək istəsəz, mən nümunə olaraq bu çiyələyin üstündə göstərirəm. Rəngini dəyişmək istəsəz, buradan rahatça daxil olacaqsınız həmin layer-ə və çox rahat şəkildə bu çiyələyin rəngini və yaxud qaşının gözünün rəngini çox rahat bir şəkildə dəyişdirəcəksiniz. İstəsəz hətta deformasiya edəcəksiniz, nə istəsəz edə biləcəksiniz. Hər bir şey ayrı layer-də olması məsləhətdir. Bir söz. Biz bu brush-ları siləyik. Daha sonra burada nə brush var? Pencil tool var. Bunun da özünə görə bir çox
belə deyək, karandaş başlıqları var. Gördüyünüz kimi hərəsi bir cür çəkir. Bu indi çox kiçik bir ölçüdə olduğu üçün belə görsənir. Səhifə kiçikdir, deyə piksel piksel görsənir. Okey. Bunları özünüz araşdırasınız hər birini. Hər birindən çəkəsiniz. Baxın, görsün hansı xoşunuza gəlir. Favorit qeyd edin özünüz üçün ki, mən bu buraxdan daha çox istifadə edəcəm. Hər birinin qarşısında nömrəsi var. Diqqət edin. Hər birinin qarşısında nömrəsi var və ölçüsünü də buradan idarə edəcəksiniz. Biz bu hissələrə toxunmuram hələ. Mən brush tool-dan istifadə edəcəm. Və ilk birincisindən istifadə edəcəm. Haradasa bu ölçüdə biraz daha kiçik. Okay. Və okay. Birincini seçdim. Nə üçün istifadə edəcəm mən brush tool-u? Mən istəyirəm südün bu hissəsinə, ciyərlə südün birləşən yerinə biraz kölgə qatım, daha təbii görünə bilsin. Onun üçün mən bura layer kopyalamışam. Gördüyünüz kimi bir boş layer. Və mən onun üzərinə çəkəcəm. Bir rəng götürürəm. Tünd qırmızı, qaraya yaxın bir rəng. Layer-də başlayıram çəkməyə. Bu şəkildə kölgə verməyə çalışıram. Biraz daha da tündləşdirəcəm. Böyüdüb, biraz daha şəffaflaşdırıb, biraz daha yaxınlaşdıracağım. Okey. Bunu çəkdik, çox gözəl, amma bunun üstünə çıxdı. Bunu necə eləyəcəyik? Ayrı layer olduğumuz üçün, dediyim ki, bunu çox ayrı-ayrı rahat istifadə edə bilirik və hazırda biz mask işləmə eləyəcəyik. Biz bu çəkdiyimiz layer-ı çiyələyin içərisində mask edəcəyik. Və öyrəndiyimiz kimi, bu layer üstədir, çiyələy altdadır. Bu layerin üstündə sağa vurub, crit clipping mask deyirik, avtomatik daxil olur çeyrəyin içərisinə bizim istədiyimiz kimi. Burada bunu idarə edə bilərsiniz. Necə istəyirsiniz, poza bilərsiniz və yaxud buradan bunu daha real təbii görüntülərə verə bilərsiniz. Hətta buradan şəffaflığını təkrar tənzimləyə bilərsiniz. Xoşunuza gəlməyən yerləri varsa, tüm yerləri varsa eraser tool-a keçib şəffaflığını azaldaraq silə bilərsiniz. Bu şəkildə. Okey, bu oldu bizim çiyələkli südümüz. Sanki çiyələk onun içərisinə düşüb və o bu cür hala gəlib. Okey mi? Məncə burada bir sıxıntımız qalmadı. Hər kəs məntiqini anladı. Rəngində biraz daha soft edək. Okey. Bunun üçün biz plitka şkala dayağı veriyək, erişənin istəyinə uyğun olaraq. Bəli, Fidan xanım, plitka şkala qoyacaq, erişən bəy sifariş verdi ona. Pen tool-u mən sizə indi izah eləməyəcəm. Çünki indi dərs vaxtımız az qalıb. Pen tool üçün daha geniş zaman lazımdır. O, biraz detallı layer-dir və orada çox işləmlər var. Ona mən sizə demək olar ki, bir dərsə ancaq pen tool-u ayıracam. Ona görə Fidan Salahova indi izah eləmirəm. Okey, siz hələlik bu kəsim alətlərini, o gün öyrəndiyimiz alətlərindən kəsməyi yoxlayın. Tamam mı? Mən bir plitka şkala şəkli tapım. İcazə bizlə. Bunun üçün avtomatik yerləşdirək. Çokolayt. Okey, tapdım. Şəkil tapdım, bunu mən gətirirəm. Okey.
Bəxtimdən hazır PNG şəkil oldu. Hazır kəsilmiş bir şəkil oldu. Nə gözəl. İnternetdə bu kimi şəkillər tapa bilərsiniz. Mən bunu yekəncə saxlayım. Bunu rasterize layer etmədən öncə biraz böyüdürəm. Rasterize edəndə shape olmadığı üçün, yadınızdasa biz shape barədə danışmışdıq. Shape-dən çıxartdığımız halda, böyüyüb balacalaşdıranda piksellərə dönüşür. Ona görə shape formada olduğu halda böyüdürük. Daha sonra rasterize layer edirik. Bunun bu hissəsini saxlayırıq. Bu qədər lazım olacaq, ən çox lazım olsa delete edirik. Bir də bunun aşağı tərəfi də qalmış olacaq. Bəli. Buranı da seçib, delete vururuz, OK-dir. Və bu hissəni gətirəyə görə bunu necə salaq bunun içərisinə. Məncə bunu bu şəkildə salsaq. Bir hissəsi bunun içində düşüb. Kimi görünsə daha yaxşı olar. Bunu da bayaqki qaydada kəsmək üçün. Çox da böyük olmasın. Real görünməyəcək ki, o boyda politika necə düşür onun üçün. Okey, biz bunu düzəltdik, bunun gözünü bağlayıraq, necə mani olmasın. Və yaxud ki, kimi kəsim işləmini burada da yenidən həyata keçir edirik. Biraz köbut kəsirəm, siz zoom edib daha detallı kəsməyiniz daha yaxşı olardı. Təkrar edirəm, biz pentolu keçmədiyimiz üçün mən sizə bununla kəsməyi göstərəcəm. Əgər səhv seçməlidirsə, delete vuraraq geriyə gedə bilərsiniz. Səhv seçməlidiriz təqdirdə. Əgər seçimdən çıxsaz da Ctrl D vurursunuz, təzdən silirsiniz həmin ürünü çəkdiyinizi, təzdən başlayırsınız çəkdiyinizi. Sadəcə diqqət edin, yuxarıda bu feather hissə sıfır olsun ki, biz kəskin kəsimi etmək istəyirik. Kəskin kəsimi üçün də sıfır olmalı feather. Əlim dəydi. Bax ki, belə bir şey. Köbut kəsirəm, üzrəmi hesab edeyim mənim. Buranda bayaqki kimi biraz geniş alanına götürürük. Şikayet. Okey. Seçimi etdik və yandırırıq bunun gözünü. Geçirik move rejiminə. Buranı silirik. Ctrl D. Bunu da anlaşdırdıq. Sadəcə burada bu şəkil biraz gördüyünüz kimi çox işıqlı görsənir. Bu südün rənginə heç də uyğun deyil. Bunu necə yox edəcəyik biz? Shadow Highlight bölümün keçmiş geçirdən keçənlər. Burada biz ışığı kölgəni ilə arayla bilər, amma burada hazırda bu bunun üçün uyğun deyil. Ona görə biz başqa variant yoxlayacaq. Exposure yoxlayaq. Burada ışığı daha çox söndürmək istəyirəm. Bir. Belə bir şey. Və bunun rəngini biz daha solğunlaşdırmalıyıq. Solğunlaşdırmaq üçün mən adətən istifadə edirəm vibrans bölümündən. Buradan solğunlaşdırma edirəm. Zaman başqa variantda istifadə edə bilərsiniz, öyrəndiyilərimizin içində. Daha sonra Hue Saturation-a girib bunun rəngini altdakı şikolatın, yəni şikolat südünün rənginə daha da yaxın edə bilərsiniz. Buradan da soldurma işləmini təkrar həyata keçirə bilərsiniz. Mən buna bu cür təxmini bir şey uyğun gördüm və belə. İndi isə buna bayaqki kölgə işləmini təkrarlayaq. Onun üçün yenidən bu şikolatın üstündə bir dənə new layer açırıq və brush götürürük. Brushın ölçüsünə baxaq, çox böyükdür. Kiçirdik. 30 deyək, okey.
Çikolatanın pencesini hangi saklar? Google'da yazdım. Chocolate bar. O çıktı. Ben size PNG için bir çeşit sayfa yazacağım. Ne diyor? Onu da yerleştireceğim. Hemen başlayacağım. Bu New Layer'da. Bu şokoladın içerisine kölge vermeye ki. Bunun içerisinde biraz tabi görünsün. Efendim. Qırağa çıkmaqdan narahat olmayın. Pozan sizin elinizde. Ayrı layer'da götürsəz. Yani heç bir sıkıntı yok. Tekrar şokoladın içerisinde mask edirik. Buradan da multiplay veya hot size başka uygun ne varsa onu seçebilirsiniz ki rengi onun üzerine otursun sanki. Okey. Böyle bir şekilde hazırladık. Bu bizim adi bir bu sütten hazırladığımız dizaynlarda bundan bu neticelere gelip çıktık. Siz ne yazmışsınız burada mı görmedim. Image rotation deyəndə nə edirsiniz Xəlil xanım? Mikrofonunuzu açınız zəhmət olmasa. Deməli dərs 2-də image panelində image rotation var idi orada. Orada var 180 dərəcə 90 dərəcə onu bir hazır. Tam nədə istifadə olunur? Yəni nədə istifadə edə bilərəm? Rotation döndərmədir də, yəni sağa döndərə bilər. Bəli, bəli, bəli. O işləmə yəni, yəni o sadəcə yəni nəsə işləyəndə Yani o dediğim gibi Ctrl T edip yukarıdan derece yazsanız da. Eyni. Yani. Ben. Biz bu sütten gördüğümüz bu fonlu sütten ayrı bir fon çıkarttık. Ayrı bir məhsul yarattık. İçerisinde renkledik vs. ve ilahır. İndi son geldi bu işi bir səliqəyə salmağa. Ümumiyyətlə, layerlara ad vermək çok yaxşı bir şeydir. Səliqəli insanlar bunu edir. Mən edə bilmirəm, təəssüf ki. Bu layerlara ad vermək lazımdır həmişə. Məsələn, tutaq ki, bu şokoladın işığıdırsa, iki dəfə üstünə basıb yazdım. Bura yazılır ki, Chocolate. Hamısına ad vermək sizin işinizi sürətləndirəcək. Ona görə bu ad vermə işlərini edin. Ama mən heç vaxt eləmirəm, niyəsə bilmirəm. İndi biz bu hissəni bir qrupa salmalıq. Çünki hərəsi ayrı-ayrıdır və biz bunu bir gruplaşdırmalıyıq ki, rahat istifadə edə bilək. Bura nələr daxildirsə bunun içərisinə. Bir-bir seçirsiniz. Əgər bilmirsiniz nələr daxildir, yoxluyursunuz. Okey, burada burada başlayır və burada qutarır. Bunu seçmək üçün shift-i basıb saxlayırsınız. Ən altdakini seçirsiniz. Yuxarıdakinin üstündə bir dəfə klikləyirsiniz. Hamısını seçmiş olur və yaxud komandı basaraq göstərirəm. Komandı basaraq bir-bir seçim edə bilərsiniz. Hansılar daxildirsə. Tamam. Bunlar daxildir. Və Ctrl-G. Ctrl-G. Güney. G hərfi. Ctrl-G vurursunuz. O, bu işi sizin üçün qruplaşdırır. Tamam mı? Bir bucu qruplaşdırmaq var. Bir də var. Belə bir şey. Məsələn, bura bu versiyonə nələr daxildir? Bu çiyələyin kölgəsi, çiyələk və süt. Düzdür mü? Bu üçünü seçirik. Sağ düyməni vururuq. Convert to Smart Object. Smart Object-i biz shape-lərdə danışmışdıq. Bu ağıllı shape-lərdə ki, bu içərisində orijinallar qalır, deformasiya olmur, kiçildik böyüdən zaman. Buna çevirmək olur. Məsələn, Convert to Smart Object deyirik. İkisi də qruplaşdırdı. Diqqət edin, bu da bir qrupdur. Bu da bir qrupdur. Hər ikisindən rahat istifadə edə bilərsiniz. Sadəcə, məsələn, bunu yerini dəyişmək üçün tutaq ki, şokoladın üstünə basıb aparsaz düzgün olmayacaq. Məsələn, qrupun üzərində olduğu zaman Ctrl-T vurursunuz. Ümumi bunu transform etmək üçün götürürsünüz. İstifadə edirsiniz. Aydındır. Amma bu birisinin üzərində Ctrl-T falan ehtiyac yoxdur. Tutub da artırsınız, hara istəsəz. Artıq Convert to Smart Object olunubsa, bu tam sərbəst istənilən yerlə aparıla bilər.
Necə bəs bunun içərisindəkilər necə hərəkət etdirə bilərik? Qrupu buradakı ox vasitəsilə aça bilərsiniz. Buradakilər hansınsa yox edib. Təzədən belə edə bilərsiniz. Silə bilərsiniz. Və ya məsələn əlavə edə bilərsiniz. Təzədən qrupa qoya bilərsiniz. Bunu necə idarə edə bilərsiniz? Bunun üzərində iki dəfə vurursunuz və təzə bir səhifə açır sizin üçün. Burada gördüyünüz kimi bayaq ki, hər şey burada olduğu kimidir. Düzəlişimizi elədiniz. X-i vurduz. Save etdiniz və gəldi düşdü bura. Mən adətən tam işim bitəndən sonra convert to smart object edirəm. Tam işim bitdiyindən sonra, əmin oluram ki, artıq işim bundan sonra olmayacaq. Bunun üzərində smart object edirəm. Yox, əgər işim davam edə bilərsə, qruplaşdırıram. Çünki qrupu daha rahat dəyişikliklər eləməyə asandır. Bir də təzə səhifə açılır falan, ora getmək. Bu mənim üçün biraz uzaq yoldur. Ona görə mən bu şəkildə istifadə edirəm. Qruplaşdırmaq son mərhələyə qədər lazımdır. Bir də burada layer-lar, bayaq gördünüz nə qədər layer var idi. Mütləq işiniz hissə bitdiyindən sonra onu qruplaşdırın ki, sizin belə deyək, rahat olsun sizin üçün nəyəsə tapmaq. Məsələn, burada mən nəyəsə tapmağa çətinlik çəkirəm. Bu görürsən, nədir, bu nədir, nədir. Ona görə kiçik-kiçik qruplaşdırın. Məsələn, stəkanı ayrıca qruplaşdıra bilərsiniz, şokoladı ayrıca qruplaşdıra bilərsiniz və s. Bu, dedin ki, sizin sərgəvizə də bağlı bir şeydir. Okey, bunlar belə, bu şəkildə. Biz bugün hazırladıq bunları və transform panelini öyrəndik. Daha sonra biz nəyə öyrəndik daha sonra? Select-dən color range öyrəndik ki, fonu seçmək üçün istifadə olunurdu. Okeydir. Bunları bu cür hazırlayırıq, dostlar. Biz baxın, dərsimizin hansı hissəsindəyik? Nə qədər qalıb dərsimizə? Tamam. Okey, bununla bağlı sual olan var mı? Harası ki, məsələn, sual işarəsi qaldı mı? Mən sizə eşitməyə hazıram. Bəli, belə bir tapışıq verəcəm. Özlə, mütləq şəkildə detallı işləməyiniz istəyəcəm. Bir dənə iş edəcəm, amma istəyirəm ki, çox yaxşı detallı işləyəsiniz. Məlim, siz şəkil kimi açırsınız da, Necə? Yəni, səsim gəlir mənə? Gəlir, eşitirəm sizi. Hə, yəni siz şəkil kimi açırsınız da, səhifə kimi yox. O, siz qıraqdan belə basırdınız, şəkil açılır deyə, tam şəkil olaraq açılır da, yəni səhifə. Mən deyirəm, mən tuturam qıraqda şəkili. Mən də olmur, yox. Olamaz. Necə olur bəs? Buradan place edilir, import edilir. Yox, elə heç nə olmur, yəni gəlmir heç nə. Heç nə şəkil gətirə bilmirsiniz ekrana? Yox. Sadəcə səhifə açıram, oradan yerləşdirirəm şəkili. Necə yəni? Hə, new edirsiniz, oraya gətirirsiniz. Aha, eynə. Hə, tamam. Onun üçün gələk yaxşısı olar ki, ən tez qısa zamanda həll etmək üçün YouTube-da baxıb onu həll edəsiniz. Sizə nə göstərir şəkil atanda içərisində, aşıqda kimi göstərirsə, bu yazını Google-da yazıb baxdarsanız, YouTube-da yazıb baxdarsanız daha tez baxırsınız. Aha, okey. Necə yaxşı olar. Okey. Ev tapışığının şəklini siz verəcəksiniz yenə. Necə mən verim istəyirsiniz? Mən verim, yoxsa özünüz tapırsınız. Çox keyfiyyətsiz istəmirəm. Bəzilərimiz gedib çox keyfiyyətsiz tapacaq, tapa bilməyəcək resurslar az olduğu üçün. Siz versəniz daha yaxşıdır. Tamam. Mən sizə ən yaxşı gəlməzsə resurslar verim. Və o resursları siz şəkil tapmaqda istifadə edəsiniz. Amma yenə də diqqətli olun ki, yenə də diqqətli olun, orada şəkillərin ölçüsü qeyd olunur. Maksimum keyfiyyətli şəkillər istifadə edin. Pexels saytını bilirsiniz, onu təkrar verməyə ehtiyac yoxdur. Bu şəkildə uşaqlar, siz PNG-lər tapa bilərsiniz. Qeyd edin, daha sonra bu saytdan siz PNG-lər tapa bilərsiniz.
Freepik'ten Freepik saytına yazmıştık. Freepik.com saytı yazmıştık. Bu saytdan keyfiyyətli şəkildə tapa bilərsiniz. Foto seçimini edib çox keyfiyyətli kontentlər tapa bilərsiniz. Məsələn, çiyərək kimi, şokolad kimi şəkillər orada çox asanlıqla tapa bilərsiniz. Mən Google'da bakmışam Fatih Bey. Buyurun. Rəng kodlarını hansı saytdan götürə bilərik? Neyi? Rəng kodlarını, rəng. Necə kodlarını? Rəng, bir dəfə demişdiniz, rəng kodlarını sizə deyəcəm. Pantom kodlardan danışırıq. O diyezdə yazılır rəng kodları. Hə, ISO, çox gözəl dedik. Onu mən sizə, çox gözəl bir saytdır. İndi o ilhamlandıran sayt əslində adamı. Bir dəqiqə, mən onu yadıma salam. Pixayda. Biri var, Smaker'ı yazırıq. RGB'də bir dənə diyezdə lazımdı. Evet, elə bir saytdır ki, təsəvvür edin, nəyinsə rəngini bilmək istəyirsinizsə və yaxud rəng kodunu bilmək istəyirsinizsə, təsəvvür yazırsınız ora, məsələn, Sky sizə səmanın yüzlərlə rəngini çıxardır və kodları ilə avtomatik onu tətbiq edə bilirsiniz. Color Hunt yox, mən sizə, ayda, mən bir dəqiqə soruşum ona, bir saniyə aşağı var, bir saniyə mən dönürəm. Gəldim, bir dəqiqə tapacam onu uşaqlar. Bir saniyə uşaqlar, mən tapacam mütləq. Çox möhtəşəm bir saytdır o. Sadəcə. Taptım uşaqlar. Bəli, buyurun. Mən siz dediyiniz saytdan indi yüklədim şəkil. Amma ki, şəkil yükləyəndə ancaq JPEG formatı verir. Gəncə kimi yükləndilər. Hansı saytdan yüklədiniz? Plain PNG. PNG 3. Orada siz... Mən bilmirəm, gələk baxım ona. Şəkillərdən fərqli ola bilər də, yəni siz... Arxa fonuna bir yerdə verir, yəni. Arxa fonsuz olmalıdır əslində. Gəlin, bir zaman mən sizə bunu göstərim, uşaqlar. Bax, belə bir saytdır. Görürsünüz indi mənim saytımı. Bu saytı görə bilirsiniz. İkular. Bəli. Bəli. Məsələn, bir dənə mənə, bir dənə nəyinsə adını deyin. Hansısa bir bitki, məsələn, hansısa bir yemək. Çoban yastığı. Mən ingilisində necə gedir o? Çoban yastığı ingilisə... Sunflower deyə yaza bilərsiniz. Məsələn, Sunflower. Okey, enter bastım. Və mənə Sunflower'un rəng kodlarını verir. Dikkat edirsiniz. Buradan hansı rəng sizin xoşunuza gəlirsə, bir dəfə bunu üstündə vurursunuz. Gördünüz, Hex Copied elədi. Gəlirsiniz Illustrator-a və yaxud Photoshop-a, Color Palette hissəsində yadınızda diyezlə yazılan kodlar var, diyez. Bu, həmin kopyalanı ora vəsavit edirsiniz, pest edirsiniz ora. Həmin kodu, həmin rəngi siz artıq tətbiq edə bilərsiniz. Amma nəzərdə çatdırım ki, bunlar ancaq RGB rənglərdir. Çox gözəl saytdır. Məsələn, yazaq, nə yazaq? Safari yazaq, qədənə çıxacaq. Bu cür rənglər verdi bizə.
Gördüğünüz kimi avtomatik. Bizə nəyin rəngini bilmirsinizsə, məsələn, biznes rəngi deyək də, tutaq ki, biznes haqqında bir nəsə hazırlayacaq. Biznes rəngi tapmağı çətin çəkirik. Biznes qeyd edirsiniz. Biznesdən çox istifadə olunan rəng tonlarını sizə verir. Məsələn, bank qeyd edirsə, bankla bağlı sizə rənglər verir. Nə qeyd edirsə, o buna rənglər verir. Əslində bu metalik. Metalik. Burada flat rənglərdir. Metalik rənglər göstərməyəcək. Olmur. Yox, ancaq flat rənglərdir. Bir adına tonudur, belə deyək. Çapda da istifadə edə bilərik də bu rəngləri. Xeyr, bu ancaq RGB. Ancaq ekran. Bəli, bu ancaq monitor üçün. Web üçün. Bir dənə də şey deyim. Sizcə bunun məntiqi necə işləyir? Kim deyər? Baxın. Burada görürsünüz kənarında bir şəkil var. Mən geri qayıdım bir dənə. Görürsünüz burada bir kod, bir pin, bir də şəkil var. Bu hansı şəkillərdən ilhamlanaraq sizin üçün təzə bir rəng oluşturur? Hansısa stok saytların şəkillərindən ibarət ortaqlaşdırıb sizə bir rəng təklif edir. Gördüyünüz kimi. Bu məntiqlə çalışır. Yəni bu kodları hara yazmaq lazımdır? Kodları biz rəngləri öyrənəndə yadınızda da daxil olduğu rənglərin içərisində, məsələn, mən də sizə onu göstərim. Okey. Baxın. Görürsünüz mənim monitorum? Burada rəngin üstünə iki dəfə basdım. Amma shape olmalıdır ya bu. Bu hissədə bu olmalıdır. Yəni buradan götürüb çəkəndə üzr istəyirəm. Mən buradan götürüb çəkəndə siz bu rəngi, məsələn, biz bunu kopyalayaq. Məsələn, buradan mən bir mavi rəngi kopyaladım. Gəldim Photoshop'a. Bu hissə görürsünüz. Bura hissəvis edirəm. Avtomatik həmin mavi rəng düşür bura. Illustrator'da bu eyni məntiqdən çalışır. Tamam uşaqlar. Başqa sual olan bu dərslə bağlı. Kimə nə qaranlıq qaldı? Bu dərs sizin Photoshop'da öyrənə biləcəyiniz ən vacib 4-5 dərsdən biridir. Photoshop'da ümumiyyətlə vacib olmayan dərs yoxdur. Çünki 8 dərsdə hər dərsdə çox məlumat sığışdırmağa çalışıram ki, sizə gələcəkdə suallar yaranmasın işlərinizdə. Tamam, o zaman sual yoxdursa, bugünkü görüşümüz bu qədər. Mən şəkil verəcəm sizə, YouTube kanalımda yerləşdirəcəm.